Şan-şöhrəti, dünyanı dolaşan Bakı neftinin tarixi həmişə maraqlı və diqqət çəkən olub. Bakının neft mədənlərində quyular bir qayda olaraq əl ilə qazılırmış. Balaxanadakı neft quyularından birində aşkar edilən daş üzərindəki yazıda quyunun hələ 1594-cü ildə usta Allahyar Məmməd Nuroğlu tərəfindən qazılıb istifadəyə verildiyi göstərilib. Yazılanların dili ilə desək, orta əsrlərdən bəri Azərbaycan neftin tarixi vətənidir. 1846-cı ildə isə Bibi Heybət yatağında 2 quyunun qazılmasına başlanılıb. Quyulardan biri 21 metr dərinlikdən neft verib və bununla da dünyada sənaye üsulu ilə neft hasilatının əsası qoyulub. Bu, dünyada ilk neft quyusu hesab olunur. Çünki Amerika Birləşmiş Ştatlarında ticari neft hasilatı başlamazdan düz 13 il əvvəl qazılıb. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərindən etibarən isə Bakı öz nefti ilə xarici şirkətləri, iş adamlarını cəlb edib. Rothschild və Mobil qardaşları, eləcə də Rusiya imperiyasının neft sənayeçiləri Bakı nefti sayəsində daha da zənginləşiblər. Beləcə, səs sorağı dünyaya yayılan Bakı nefti o dövrdən günümüzədək öz populyarlığını qoruyub saxlayır.